Lənkəran şəhərində vətəndaş onun işığını kəsən Azərişığın əməkdaşının maşınını yandırıb. Qafqaz İnfo istinadla xəbər verir ki, şəhər sakini Sabir Əliyev evinə qanunsuz əlavə elektrik xətti çəkib. Azərişıq əməkdaşı Rauf Kərimov da həmin xətti kəsərək bununla bağlı akt tərtib edib. Əliyev bundan əsəbləşərək Rauf Kərimova məxsus Ləvəngi dairəsi adlanan ərazidə saxladığı VAZ-21-015 markalı avtomobilin üzərinə benzin tökərək yandırıb. Hadisə yerinə cəlb olunan yanğın söndürənlər maşını söndürüblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupunun baş inspektoru Məhəmməd Rızayev açıqlamasında bildirib ki, faktla bağlı Lənkəran şəhər polis şöbəsində araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək deyə Məhəmməd Rızayev bildirib.